Göz altlarını sevdiğim yer. Necə sən vəziyyət necə deyil. Səni düşünməkdən artıq gündüzüm gecədir. Yazılmamış qanundur bu. Biri sevən de biri gedər əlbət. Mən sevim sən yenə get can dilən. Ha hesab neçədir. Bir gün qovuşsaq can. Görəsən var olaram mı? Çəksəm nəfəsi ve içim əzərdən. Boğularam mı? Gözəlliyin darmadağın elədi. Ürəyim aşıq öldü. Bir gün olsam yenə gözlərinə vurularam mı? Əzrail ölümsüzsə gülüşün eşk şərabım.